Əsas can sağlığıdır. Sağlam qidalanma buna kömək ola bilər. Bu dəfə sualımızı funksional tibb həkimi, dietoloq Şümarə Qaracayeva cavablandırır. Aralıqlı qidalanma nədir? Aralıqlı qidalanma, biz buna aralıqlı oruc adını qoymuşuq. Oruc sözü dediyimiz fasting, bir çoxu təbii ki orucluq Ramazan orucu ilə bunu qarışıq salırlar. Yəni əslində Ramazanda qidalanma da aralıqlı orucun bir nümunəsidir. Çünki orada da biz sahur vaxtı qida qəbul edirik, bir də iftarda qida qəbul edirik. Sadəcə aralıqlı orucun, aralıqlı qidalanmanın müxtəlif saat fərqləri var. Ən çox dünyada qəbul olunmuş 16-8 saat aralığıdır ki, yəni 16 saat açlıq, 8 saat qida qəbulundan söhbət gedir və bu 8 saat qida qəbulunu da günün birinci yarısı saat 12 ilə saat 8 aralığında etmək ən ideal, doğru olan aralıqlı qidalanma hesab olunur. İkinci bir misal mən sizə çəkə bilərəm ki, əgər bu şəkildə qidalanmaq sizin üçün uyğun deyilsə, biz buna 5 üstəgəl 2 qidalanması deyirik, o da aralıqlı qidalanmaya aiddir. Həftənin 5 günü normal şəkildə qidalanmanızı davam edirsiniz, amma həftənin 2 gününü kalori qısıtlaması, yəni aşağı kalorili qidalanırsınız. Həmin günləri 600-800 kalori civarında qidalanma həftənin 2 gününü, amma 5 günü normal qidalanma da aralıqlı qidalanma olaraq adlandırılır. Amma bu günlərim elə insanlar var ki, aralıqlı qidalanmanın saatlarını özləri öz başlarına uzadaraq daha uzun saat aralıqlarına çəkirlər. Məsələn, 21 saat aç qalmaq, 3 saat qida qəbulu, hətta bunu 23 saat aç qalmaq, 1 saat qidalanma qəbulu kimi də bu şəkildə də edirlər ki, mənə uyğundur, yaxşıdır və mən özümü yaxşı hiss edirəm və bunu da təbliğ edərək digər insanlara da bu şəkildə qidalanmasını tövsiyə edirlər. Saat 3-dən sonra qida qəbulunu tamamilə dayandırmaq və s. Yəqin ki, bunlar da sizə tanışdır. Aralıqlı qidalanma yaxşıdır. Ancaq, əgər ki, bir insanın adrenal yorğunluğu varsa, adrenal yorğunluq da xroniki yorğunluq şəklində bir çox insanlarda bugün rast gəlinən depressiv hallar, səhər yuxudan qalxdığı zamanı özündə hələ də yuxululuq, yəni yuxudan doymadığını hiss etmək, gün ərzində enerji düşüklüyünün yaşaması, yəni belə bir insan aralıqlı qidalanması qeyri-mümkündür və əksinə, həmin insanlar aralıqlı qidalanarsa, onlarda bu əks göstəriş kimi, yəni stres yaradaraq daha bu proseslərini dərinləşdirə bilər. Digər tərəfdən şəkərli diabetdən əziyyət çəkən insanlar onlarda da hipoqlikemiyalar ola bilər. Aralarda şəkərli diabet zamanı aralıqlı qidalanma ən ideal, ən doğru, ən yaxşı nəticələr verən qidalanma protokoludur. Amma həkim nəzarəti altında mütləq şəkildə olunmalıdır. Bunu öz başımıza etməməliyik.